Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Ukrayna ordusu Xerson vilayətində Kiselevka, Soldatskoy və Aleksandrivka istiqamətlərində əks hücum əməliyyatına başlayıb. Kanal Az xəbər verir ki, məlumatı Xerson Şəhər Şurası yayıb. Bildirilir ki, Tavrisköy kəndi ruslardan geri alınıb və hazırda tamamilə Ukraynanın nəzarətindədir. Azərbaycan mini futbol millisi Slovakiyanın Köşçü şəhərində keçirilən Avropa çempionatında final oyununa çıxıb. Yeni Sabah Az xəbər verir ki, Elşad Quliyevin baş məşqçi olduğu komanda həlledici maçda Rumıniya ilə üz-üzə gəlib. 1-0 hesabı ilə qalib gələn millimiz tarixində ilk dəfə Avropa çempionu olub. Yığmamız qrupundakı ilk oyununda bu komandaya 0-2 hesabı ilə uduzmuşdu. Rusiya prezidenti Vladimir Putin səhhətindən o qədər narahatdır ki, bunu dövlət sirri kimi qələmə verir. Onu adi asayiş keşikçisi kimi geymiş ona yaxın həkim müşahidə edir. Agentlərdən biri isə əvəz olunmazdır. Mətbuat yazır ki, Rusiya Federasiyasının prezidentini Federal Xidmətin xüsusi agenti müşahidə edir və onun nəcisini yığır. Konkret Az xəbər verir ki, bu barədə jurnalistlər pul verilişinin süjetində danışıblar. Jurnalistlərin öyrəndiyi məlumata görə, mühafizəçilərin arasında missiyası son dərəcə vacib olan bir xüsusi agent var. Rusiya prezidentinin nəcisini yığmaq, Putinin səhhəti çoxdan pisləşib və bunu adi gözlə görmək olar. Daim şişmiş üz bədənə nisbətdə qeyri-mütənasib şəkildə jurnalistlər deyiblər. Dəfələrlə deyilib ki, Putinin səhhəti barədə məlumat gizli saxlanılır. Yəqin ki, heç kim onunla nə baş verdiyini bilmir. Amma indi Fransa mediası Kremlin bu sirri niyə saxladığını öyrənib. Rusiya prezidentini Federal Xidmətin xüsusi agenti müşahidə edir və onun nəcisini yığır. Putin hər dəfə xaricə gedəndə bu adam prezidentin nəcisini yenidən Moskvaya aparırdı. Heç kim analiz üçün nəcis götürüb Rusiya prezidentinin səhhətinin həqiqi vəziyyətini öyrənə bilməsin pul proqramında deyilib. Konkret olaraq, jurnalistlər iki belə haldan xəbərdardır. 2019-cu ildə Putinin Səudiyyə Ərəbistanına və 2017-ci ildə Fransaya səfəri zamanı jurnalistlər prosesi belə təsvir edirlər. Yaxın şərqdəki dolayı mənbələr bizə bildirdilər ki, zərif missiya Federal Təhlükəsizlik Xidmətinin nəzarətindədir. Agent iz buraxmamaq və hər şeyi götürmək üçün Putinin nəcisini cibinə qoymalı olub. Qeyd edək ki, jurnalistlər Regis Şanti və Mikhail Rubin ilk olaraq Putinin nəcis toplayanı haqqında məlumatı açıqlayıblar. Türkiyə ordusunun İraqın şimalında keçirdiyi pençəkilit əməliyyat zonasında bir türk əskəri həlak olub, daha bir neçə hərbçi yaralanıb. Sfera Az bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyinə istinadən xəbər verir. Qeyd edilir ki, terrorçular tərəfindən yerləşdirilən partlayıcı qurğunun işə düşməsi nəticəsində daha 3 əskər yaralanıb. Yaralılar xəstəxanaya yerləşdirilib və müalicələrinə başlanılıb. Türkiyə Milli Müdafiə Nazirliyi həlak olan əskərin ailəsinə başsağlığı verib, yaralananlara şəfa diləyib. Qeyd edək ki, Türkiyə ordusu İraqın şimalında pençəkilit antiterror əməliyyatına aprelin 18-də başlayıb. Ukrayna prezidenti Volodimir Zelenski silahlı qüvvələrin ərazi müdafiə bölmələrinin döyüş əməliyyatlarına cəlb edilməsinə icazə verən qanunu imzalayıb. Sfera Az Ukrayna kivlərinə istinadən xəbər verir ki, qanun qüvvəyə mindikdən sonra müdafiə bölmələri bütün ölkə ərazisində, o cümlədən döyüş bölgələrində tapşırıqları yerinə yetirə biləcək. Belə tapşırıqların yerinə yetirməsi ilə bağlı qərarı Ukrayna silahlı qüvvələrinin ali baş komandanı verir. Qeyd edək ki, müdafiə bölmələri döyüşçüləri adətən müvafiq ərazi icmasının ərazisində tapşırıqları yerinə yetirirlər. Zelenski sözü gedən qanunu iyunun 10-da imzalayıb. Qanun 2022-ci il mayın 3-də Ali Radada səsə qoyulub. May ayına olan məlumata görə Ukraynada 110 minə yaxın ərazi müdafiəsi döyüşçüsü var. Dünyada ABŞ-ın rəhbərliyi etdiyi mövcud 7-yə alternativ olacaq yeni 8-in formalaşması üçün şərait yaradılıb. Milli Az Publika Az'a istinadən xəbər verir ki, bunu Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodin deyib.
Washington və onun müttəfiqləri tərəfindən mövcud iqtisadi münasibətlərin pozulması dünyada yeni artım nöqtələrinin formalaşmasına səbəb oldu, Volodin qeyd edib. O bildirib ki, 7 ölkələrinin iqtisadiyyatları Rusiyaya qarşı tətbiq edilən sanksiyaların ağırlığı altında çalxalanır. ABŞ-da 2022-ci ilin birinci rübündə ümumdaxili məhsul 1,5% azalıb. İnflyasiya son 40 ilin ən yüksək səviyyəsinə çataraq 8,6% təşkil edib. Eyni zamanda sanksiya müharibələrində iştirak etməyən böyük ölkələr ümumdaxili məhsulün üzrə 7-ni 24,4% qabaqlayır. ABŞ öz əlləri ilə Rusiya və onunla bərabər hüquqlu dialoq qurmaq istəyən ölkələri, Çin, Hindistan, İndoneziya, Braziliya, Meksika, İran və Türkiyənin daxil olacağı yeni 8-in formalaşması üçün şərait yaratdı. Xatırladaq ki, 7-lik qrupuna ABŞ, Kanada, Yaponiya, Böyük Britaniya, Fransa, Almanya və İtaliya daxildir. 1997-2014-cü illərdə Rusiya qrupa qoşulduqdan sonra 7-8 adlandırıldı. Bu format 2014-cü ilin yayında Krımın Rusiya Federasiyası tərəfindən ilhaqından sonra fəaliyyətini dayandırdı. Qarabağda separatçı terrorçu rejim erməni hərbiçini casusluq ittihamı ilə həbs edib. Milli Az Publika Aza istinadən xəbər verir ki, bu olaraq təqdim edilən erməni hərbiçinin 2021-ci ilin yanvar ayında sosial şəbəkələr üzərindən xarici kəşfiyyat xidmətlərinə hərbi xarakterli məlumatlar ötürdüyü iddia olunur. İddiaya görə hər məlumat qarşılığında $150 ödəniş alıb. May ayına qədər davam edən əməkdaşlıq nəticəsində erməni hərbiçinin $1,400 qazandığı deyilir. Separatçılar xarici kəşfiyyat xidməti olaraq Azərbaycanı nəzərdə tutur və istisna deyil ki, fotosunu yaydıqları və G adı ilə təqdim etdikləri casus ümumiyyətlə mövcud deyil. Bəllidir ki, separatçı terrorçu rejimin casus oyunu Qarabağdakı ermənilərin Azərbaycana inteqrasiya olunmasının qarşısını almağa hesablanıb. Bununla erməni əhalisinə Azərbaycan haqda istənilən loyal mövqe cəzalandırılacaq görkünü vermək istəyirlər. Ermənistanın baş naziri Nikol Paşinyan dünən Rusiyanın xarici işlər naziri Sergey Lavrovla görüşüb. Paşinyan görüş zamanı Ermənistanda səfərdə olan Lavrovdan kömək istəyib. Baş nazir bildirib ki, İrəvan Bakıdan erməni hərbi əsirlərin qaytarılması məsələsində, eləcə də Azərbaycanla sərhədin demarkasiyası və delimitasiyası prosesində Moskvanın dəstəyinə ümid edir. Görüş barədə fikirlərini gündəm asla bölüşən Orta Doğu Araşdırma Mərkəzinin sədri, politoloq Sədrəddin Soltan bildirib ki, Rusiya Ermənistanın arxasında gizlənir və bununla da 10 noyabr 2020-ci il bəyanatının müddəalarını yerinə yetirməkdən boyun qaçırır. Məlumdur ki, həmin bəyanatda Rus sülh məramlılarının Azərbaycan ərazisinə müvəqqəti daxil olması ilə yanaşı Ermənistan silahlıları ərazilərimizdən çıxmalı idilər. Lakin hələ də çıxmırlar. Həmçinin Azərbaycan minalanmış ərazilərin xəritəsini Ermənistandan istəyib, amma xəritə verilməyib. Azərbaycan tərəfi erməni əsirlərin hamısını təhvil verib, indiki şəraitdə isə Kreml bütün bu proseslərə mane olur. Rusiya Qarabağda sülh məramlı sifəti ilə daha çox qalmaq üçün mövcud şəraitin ona sərf edən şəkildə olmasına çalışır. Kreml digər tərəfdən nəqliyyat kommunikasiya xəttinin açılmasında maraqlı deyil və buna Ermənistandakı müxalifətin əli ilə mane olur. Və açıq şəkildə Paşinyanın dilindən çatdırmaq istəyir ki, güya Azərbaycan tərəfi hansısa müddəaları pozur, ermənilərin hansısa əsirlərini qaytarmır. Heç kim əsir deyil ki, bugün Ermənistanda Paşinyan əleyhinə etiraz aksiyası keçirən Sarkisyanlar, Koçaryanlar və Artur Vanisyanlar Rusiyanın adamlarıdır. Politoloqun sözlərinə görə, Rusiya delimitasiya və demarkasiya prosesinin ləngiməsinə şərait yaradır. Görünən dağa nə bələdçi. Hər kəs bilir ki, Paşinyanın, Ermənistanın və İrəvandakı bütün siyasi qüvvələrin bağlılığı Moskvayadır. Moskva da onlardan istədiyi istiqamətdə istifadə edir. Paşinyanın Lavrovla görüş zamanı səsləndirdiyi bəyanatı da əslində Rusiya ilə razılaşdırılıb. Güya Azərbaycan hansısa əsirləri vermir və 10 noyabr üç tərəfli sazişinin hansısa müddəalarını yerinə yetirmir.